Qəbələ təkcə gözəl təbiəti ilə deyil, həm də saf və şəffaflı suları ilə tanınır. Qədimdə suyu gün şüalarını keçirməyən saxsı qablarda saxlayırdılar. Bilirsiniz nədən? Zənn edin, bu gün şüasıdır. Şəffaf qablarda suda mümkün olan bəzi mikroblar gün şüalarının nəticəsində canlanıb inkişaf edə bilər. Tetrapak qutularında isə karton və xüsusi alüminium kağızı gün şüalarını əks etdirir. Aseptik doldurma texnologiyası ümumiyyətlə mikrobların daxil olmasına imkan vermir. Yalnız tetrapaklarda su uzun müddət öz təbii keyfiyyətlərini saxlaya bilər. Jale Azərbaycanda ilk dəfə bulaq suyunu tetrapak qutularda təqdim edir.